Balakən rayonunda film kimi oğurluq hadisəsi baş verib. Rayon sakininin evindən 49 min ABŞ dolları və qızıl zinət əşyalarını oğurlayan şəxs və yaxud da şəxslər 10 gündən sonra aldıqlarını geri qaytarıblar və biz bu pulu yeyə bilmərik. Qalan hissəsini də bir ilə qaytaracağı sözlərini yazıblar. Hadisə yanvar ayının 25-i rayonun Qullar kəndində baş verib, lakin hadisə baş verən gündən 10 gün sonra qəribə olay yaşanıb. Sabir Telliyevin yaşadığı evdən 49 min ABŞ dollarını oğurlayan şəxs və yaxud şəxslər oğurladıqları pulu və qızılları məktubla birlikdə evin mətbəxinə tulluyublar. Ev sahibi pula baxarkən 4 min manata yaxın pulun az olduğunu müəyyənləşib. Məktub isə təxminən biz bu pulu yeyə bilmərik, qalanı da bir ilə qaytaracaq məzmunlu olub. 12 nəfər deyə otağın içində idik, qapılıyıq. Bu momentdə kuknadan pul içəri atıldı. Açdıq dalınla irəli geri, oxşum, oğrunu tuta bilmədik. Oğrular oğurladıqları pulu həyətə geri tullayan zaman isə pulun 29 mini ABŞ dolları şəklində geri qalan hissəsi isə Azərbaycan milli valyuta salındı olub. Faktla bağlı araşdırma aparılır. Hürü Əliyeva, İlkin Piranov, Polis Balakən.